I will always love you. Mən həmişə sevəcəm səni. Will. Will varsa qısaca l yazılır. Will gələcək zamanı bildirir. Bütün şəxslərdə will işlənir. Onun inkarı isə won't. Want. Will notun yerinə won't yazılır. Yəni qısa formada. Gəlin burada məsələn birə baxaq, sözləri tərcümə edək sizə. Promise, vəd vermək. Windows, window pəncərə. Arrive, çatmaq. Yəni hər gün bu qədər söz öyrənsək bizim üçün böyük bir şeydir. Repair, təkrar. Empty, boş. Builder, build tikməkdir. Builder da tikən şəxs, yəni inşaatçı olacaq. Sonra receive, qəbul etmək. Moment, moment ilə bizdə də moment deyirlər bu dəqiqə. Doctor. Morning, səhər. Secret, secret bizdə də vardı. Secret nə? Gizli. Address elə adres. Never, heç vaxt. Forget, unutmaq. Worry, narahat. Don't worry, narahat olma deməkdir. Finish, bitirmək. Excite, mövcud olmaq. Borrow, borc almaq. Bu qədər. Qalanını YouTube kanalımdan izləyə bilərsiniz. Çünki geniş mövzudur, çox dəqiqə gedir deyə orada paylaşıram.